qeyrilər yandırdım donur əlim martın əvvəlləri axırları idi onun həyat öz kələkləri ilə oynatmışdı qıza qalibliyi olmayan adsız qəddar oyun və küləklər döyür qapını qız alqan içimdə cansız bədəni uzanmışdı uçuq dam içimdə o görməmişdi dəblə həyat yumşaq yastıqlar onun sarayı qırıq dam yatıb saman içimdə bilirsiz nə qədər can var bu cılız can içimdə alovum yalvarıram üzdə yanma yan içimdə yatızdırmaq istəyirəm sətirlərdəki körpəni amma qalıbdı kövrək lal laylay içimdə bilmirəm nə qədər can itirdim 12 ay içimdə ruhum əbədi qalıbdı axı niyə vay içimdə bundan sonra məncə həyat əbədi qurtarır sonuncu saniyələrdir nə olarsa içimdə